Hello children, salam uşaklar. Bugünkü dersimiz 3. sınıf dersliğindendir. Unit 1, Lesson 3, bölme 1, ders 3. Dersimiz O harfidir uşaklar. O harfi iki cür seslenir. Bir kısa formada O ve diğer formada O. Birinci tapşırığımıza What sound do they begin with? Hansı sesle başlayır sözler? Başlayaq. Orange. O sesiyle başladı. Orange. Tekrar edek. Orange. İkinci şekilde. Ox. Bir daha. Ox. Ox. Üçüncü şekle bakırıq. Olive. Bir daha. Olive. Olive. Yani bu üç şeklin üçünde de biz o sesi eşittik. Orange, portakal. Ox, öküz. Olive, zeytun. Bu formada geri ikinci şekle. Listen and choose the word with the sound O. Dinleyin ve uzun O ile olan sözleri seçin. Dog. Dog. Bu kısadır. Pony. Pony. Bu uzun. Frog. Frog. Kısa. Phone. Phone. Yani burada biz iki şekli pony ve phone, yani telefon ve pony şekillerini seçirik. Dog bildiğiniz gibi eat. Frog kurmağa. Pony pony. Phone telefon. Geldik üçüncü şekle. Name the pictures O, or, O. Şekiller kısa O ve uzun O ile olan şekilleri seçin. Fox. Fox. Bu kısadır. Rose. Rose. Uzun. Nose. Nose. Uzun. Sok. Sok. Kısa. Clock. Clock. Kısa. Defter. Notebook. Notebook. Uzun. Yani burada bizim rose kızılgül, nose burun, notebook uzun sesle, fox kısa, sok kısa, clock saat kısa sesli oldu. Geçelim sözlerimize. Orange. Tekrar edek. Orange. Portakal. Ox. Ox. Öküz. Olive. Olive. Zeytun. Dog. Dog. Eat. Pony. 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 Frog. Frog. Kurbağa. Phone. Phone. Telefon. Rose. Rose. Kızılgül. Nose. Nose. Burun. Sok. Sok. Çorap. Clock. Clock. Saat. Notebook. Notebook. Defter. Bir daha diyeyim. Portakal. Orange. Öküz. Ox. Zeytun. Olive. It. Dog. Pony. Pony. Kurbağa. Frog. Telefon. Phone. Kızılgül. Rose. Burun. Nose. Çorap. Sok. Saat. Clock. Defter. Notebook. Uşaqlar fikir verdinizsə, hər iki tərəfdən, yəni ingilis dilindən Azərbaycan dilinə, eləcə də Azərbaycan dilindən ingilis dilinə sözləri dedim. Çünki uşaqlar bir tərəfli öyrənəndə sizə çətinlik olacaq. Orange dedikdə portakal sözünü tanıyacaqsınız, amma portakal dedikdə orange sözünü deyə bilməyəcəksiniz. Ona görə öyrənəndə hər iki tərəfli öyrənin. Keçək L hərfinə.
What sound do they begin with? Dördüncü şəklə baxırıq. Bu sözlər hansı səslə başlayır? Lip. Dodaq sözünə baxırıq. Lip. Lion. Şir görürük. Lion. Limon. Lemon. Lemon. Qıç. Leg. Leg. Lampa. Lamp. Lamp. Yasemin gülü. Lilac. Lilac. Uşaqlar, gördüğünüz kimi bütün şəkildəki sözlər L hərfi ilə başlayır. Lip, lion, lemon, leg, lamp, lilac. Keçirik 5-ci şəkildə. Listen and choose the words with the sound L. Dinlə və L hərfi ilə olan sözləri seçin. Girl. Girl. Qız girl kimi səslənir uşaqlar. Demək, L hərfi burada var. Seçə bilərik. Star. Star. Ulduzda yoxdur. Amma yellow star desək, yəni sarı ulduz, bu zaman yellow sözündə rəng bildirdiyinə görə yellow da var. Pozan, oraya. Oraya. Reza sözündə yoxdur. Elephant. Elephant. Fil sözündə, elephant sözündə el var. Daha sonra maşın. Car. Car. Yoxdur. Bell. Uşaqlar, zınqrov bell gedir. Bell. Bəli var. Trousers. Şalvar, trousers. Trousers. Yoxdur. Top, ball, ball, bəli var. Oğlan, boy, boy, yoxdur. Demək, seçəcəyimiz sözlər birinci şəkildə girl, elephant, fil, zınqrov, bell, top, ball. Yəni, ancaq bu sözləri seçəcək, çünki bizə L səsi verən sözlər lazımdır. Daha sonra 6-cı tapşırığa baxırıq. Look at the picture, describes the objects in the picture. Şəklə baxın. Şəkildəki sözləri şəklə uyğun təsvir edin. It's a car. O maşındır. The car is green. Maşın yaşıldır. It's a star. Ulduzdur. The star is yellow. Ulduz sarıdır. This is my star. Bu mənim ulduzumdur. Yəni, uşaqlar, burada verilən bütün şəkildəki sözləri bu nümunəyə uyğun olaraq yazmalısınız. Aydındır, yəqin ki. Bir daha təkrar edirəm. Burada 5-ci tapşırıqda verilən bütün sözləri nümunədə verilən kimi. Məsələn, o maşındır. Maşının rəngi yaşıldır. O ulduzdur. O ulduzun rəngi sarıdır. Bu formada yazacaqsınız. 7-ci tapşırıqa baxırıq. Read and remember. Oxu və xatırla. O, L, hello, a ball, a bell. Yəni, O, L hərfin keçdik. Eyni sözlər, O'nun L hərfin olduğu sözlər, hello, a ball, a bell. Bu kimi sözlər veriblər. 8-ci tapşırıqda bizdən nə istəyir? Write the letters O and L. Write the words hello, a ball, a bell in your notebook. Dəftərinizə uşaqlar, bir neçə sətir, O hərfi, eləcə də L hərfi və hello, a ball, a bell sözlərini yazmalısınız. Uşaqlar, burada bizim qaydamız var. Qaydaya uyğun olaraq to be fiilini keçirik. To be fiilini bilirsiniz ki, mənası olmaq deməkdir. Burada uşaqlar, 6-cı tapşırıqda iz gördüyümə görə sizin üçün izah edirəm. Həm də ki, 3-cü sinif dərsliyində to be fiili var. To be fiili olmaq deməkdir uşaqlar, mənası olmaq deməkdir. 3 forması var. Am, is, are. Bilirsiniz ki, to be fiili hərəkətsiz fiildir. Yəni, hərəkəti yoxdur. Amma, dır, dir mənasını verir. I, şəxs əvəzlərinə keçdiyinizə görə, I, məndə, am-dən istifadə edirik. He-də, she-də, it-də.
izdən istifadə edirik. Uşaqlar, Hinin yerini Murad ola bilər, Orxan ola bilər, Şirinin yerini Leyla ola bilər, Günay ola bilər. Fərq eləmir, təkcə hişi dedikdə qadın cinsi və ya kişi cinsi fərq eləmir. İt orta cins dediyimiz, yəni insan olmayan heyvan, əşya, bitki fərq etmir. Bu zaman biz izdən istifadə edirik. Yəni tək nə görsək izdən istifadə edirik. You, we, they. Yəni sən, siz, biz və onlar harda görsək, yəni cəm harda görsək biz ardan istifadə edirik. Məsələn, I am a student. I olduğuna görə əmi qoyduq. Mən tələbəyəm. He is a doctor. O həkimdir. He olduğuna görə izi qoyduq. Eyni zamanda it də. It is a star. O ulduzdur. Yəni harda biz he, she, it görsək bu zaman izdən istifadə edirik. Cəm də, we də. We are friends. Biz dostlarıq, biz dostuq mənasında uşaqlar. We olduğuna görə are qoyduq. Eyni zamanda digər nümunəyə baxsaq. Leyla and Murad are friends. Leyla və Murad dostdurlar. Təklikdə Leyla olsaydı iz qoyacaqdıq və yaxud da Murad olsaydı iz qoyacaqdıq. Amma burada Leyla və Murad cəm olduğuna görə, iki nəfər olduğuna görə ardan istifadə etdik. Sual formasında uşaqlar cümlə olduğu kimi qalır. Sadəcə am, is, are cümlənin əvvəlinə başına keçir. Eyni misala baxsaq, I am a student idi. Oldu, am I a student? Mən tələbəyəm. Sonra, he is a doctor idi. Oldu, is he a doctor? O həkimdir. Və yaxud da, we are friends. Nəqli cümlədə olacaq, are we friends? Sadəcə cümlə olduğu kimi qalır. Am, is, are cümlənin əvvəlinə keçir. İnkarında uşaqlar nəqli cümlədə, yəni təsdiq cümlədə necə idisə olduğu formada qalır. Sadəcə am-lə, is-dən, are-dan sonra not inkar ədədindən istifadə edirik. I am a student idi, düzdür. Artıq olacaq I am not a student. Mən tələbə deyiləm. He is a doctor idi. Artıq olacaq he is not a doctor. O həkim deyil. We are not friends. Biz dost deyilik. Nəqli cümlədə we are friends idi. Amma burada ardan sonra notu istifadə etdik. Bir daha deyirəm, uşaqlar, to be feylinin 3 forması var. Am, is, are. Mənası olmaq deməkdir. Hərəkətsiz feyildir. I-də am-nə istifadə edirik. He-də, she-də, it-də, is-dən istifadə edirik. You-də, we-də, they-də, yəni cəm formalarda ardan istifadə edirik. Sualında am, is, are əvvələ keçir. İnkarında am, is, are-dan sonra not istifadə edirik. İndi gəldik uşaqlar, ellə olan sözlərimizin dinləməsinə, səsləndirilməsinə. Lip, dodaq, lip, lion, şir, lion, lemon, limon, lemon, lamp, lampa, lamp, lilac, yasemin, lilac, leg, güç, leg, girl, kız, girl, star, ulduz, star, razor, pozan, razor, bell, zıngrov, bell, trousers, şalvar, trousers, ball, top, ball. İndi Azərbaycan dilindən ingiliscə deyək. Dodaq, lip, şir, lion, limon, lemon, lampa, lamp, yasemin, lilac, güç, leg, kız, girl, ulduz, star, pozan, razor, zıngrov, bell, şalvar, trousers, top, ball. Belə uşaqlar, dərsimiz bura qədər. Hər hansı bir sualınız olarsa, rəy bölməsində qeyd etməyi unutmayın. See you next lessons. Növbət dərsdə də görüşənə dək.